İlk Milli Kino Forumun birinci günü artık geride kaldı. İki panel müzakereler geçirildi. Hatırladım ki, ilk Milli Kino Forum Heydər Əliyevin 100 illik yubileyi ve Azerbaycan kinosunun 125 illiğine həsr olunmuştu. Bugünkü müzakerelerin yekununu isə biz Azerbaycan Mədəniyyət Nazirliyinin audiovizual ve interaktif media şöbəsinin müdiri Rüfət Həsənovla müzakirə edəcəyik. Hoş gördük Rüfət müəllim. İlk növbədə təbrik edirəm sizi forumun keçirilməsi ilə bağlı. Elə biz adından da görürük, reallıq, çağırışlar və hədəflər məhz bu ad altında təşkil olundu. İstərdik sizin də fikrinizi öyrənək. Təşəkkür edirəm. Qeyd etdiyiniz kimi, deməli, ümumili lider Heydər Əliyevin 100 illik yubiley çərçivəsində keçirilən artıq ikinci forumdur. Birinci forum teatr forumuydu. Kino forum həqiqətən ilk dəfə Azərbaycanda keçirilir. Aprelin 20-si, yəni bugün və sabah aprelin 21-i davam edəcək. Forum 4 panelə bölünüb. Əsas mövzular kino ideologiya vasitəsi kimi, kino incəsənətin bir və mədəniyyətin bir qolu kimi və biznes sənayesi kimi. Həmçinin beynəlxalq təcrübəsi adında bir deməli panel olacaq. Artıq iki panel yekunlaşıb və hesab edirəm ki, kifayət qədər maraqlı və faydalı müzakirələr baş tutdu. Uğurlar arzu edirəm və inşallah nəticələr də istənilən olar. Təşəkkür edirəm. Bir daha qeyd edim ki, hazırda mənimlə həm söhbət oldu Mədəniyyət Nazirliyinin audiovizual və interaktiv media şöbəsinin müdiri Rüfət Həsənov və biz onunla Azərbaycanda keçirilən ilk kino forumunun birinci günün yekunları barədə danışdıq. Sabah sizə yenidən kino forum haqqında ətraflı məlumatlar verəcəyik.